Bugün turda Azərbaycan 2014 beynəlxalq velosiped turuna yekun vurulub. Azertaç xəbər verir ki, yürüşün son 5-ci mərhələsi yenidən Bakıda keçirilib. Velosipedçilər 202 km uzunluğu olan mərhələ saat 9-dan Azadlıq meydanında start veriblər. Onlar Bakının mərkəzi küçələri və prospektlərindən keçərək Abşerona, oradan Nardarana yürüş ediblər. Ardınca yenidən başlanğıc nöqtəyə, hökumət evinin qarşısına qayıdan idmançılar burada finiş xəttinə çatıblar. Sonuncu turda finiş xəttini birinci olaraq Justin Jül keçib. Bununla da 5-ci gün ərzində turda Azərbaycan 2014-ün iştirakçıları 838 km məsafəni qət ediblər. Yarışda 22 ölkənin 25 komandasının tərkibində ümumilikdə 150 velosipedçi mübarizə aparıb. Təsnifat mərhələsinin qalibi Rusvelo komandasının təmsilçisi İlnur Zakarin olub. Pərvanə Rəhimova, Tapdıq Abdullayev, Zahar Musayev, Nail Babayev, Azertaç.